Sabıcım, mən sizə 2, 3 və 4 gedişli mat göstərmək istəyirəm. Biz 2 gedişli mat etmək üçün gələk qaralar tərəfindən oynayaq. Gəlin başlayaq. Ağlar F4, qaralar E6. Ağlar J4 gələrkən biz vəzir H4 mat elan edirik. İndi isə mən sizə 3 gedişli mat göstərmək istəyirəm. Gəlin başlayaq. Ağlar E4, qaralar E5. Ağlar vəzir H4. Əgər şah E7 gələrsə, biz vəzir vurdu E5 mat elan edirik. İndi isə mən sizə 4 gedişli mat göstərmək istəyirəm. Adətən buna diski mat deyilir. Gəlin başlayaq. Ağlar E4, qaralar E5. Ağlar vəzir H5, qaralar at C6. Ağlar fil C4. Əgər qaralar at F6 gələrsə, biz vəzir vurdu F7 mat elan edirik. Sağ olun dostlar.